Sağ qalan bizlər Rəbbi havada qarşılamaq üçün onlarla birgə buludlar içində götürülüb aparılacaq və beləcə daim Rəbl olacaq. Buna görə bir-birinizə bu sözlərlə təsəlli verin. 1. Saloniklərə 4, 17, 18. Bəlkə indi həyatında qərar vermək sənə çətindir. Yol ayrıcında dayanmısan. Hara gedəcəyini və ya nə edəcəyini bilmirsən. Çoxlu yollar var, amma qarışıq və ümidsiz görünür. Əzizim, İbrahimi xatırla. O çıxış yolu axtaran zaman mən onu səsləyib olduğu yeri tərk etməsini və mənim göstərəcəyim yerə getməsini söylədim. Onun qarşısında çoxlu yollar olmasına baxmayaraq, mən onun gözləmədiyi bir yol ona göstərdim. O, itaət edərək o yolu seçdi və bütün nəsli üçün qaya üzərində möhkəm şəhər inşa etdi. Nəinki öz nəsli üçün, hətta bugün sənin üçün və sənin kimi yol axtaran çoxları üçün sarsılmaz bir bünövrə qoydu. Xatırla, İbrahim çadırında düşüncələrin arasında itib batdığı zaman onu səsləyib çölə çıxardım. Nəzərlərini yerin qaranlığından ayırıb göylərdə parlayan ulduzları göstərdim. Xırdaca görünən balaca nöqtələr onun qaranlığına bir anda aydınlıq gətirdi. Yusif quyuda olarkən onun yolu artıq hazır idi. O, iman və itaət yolunu seçmişdi və bu yol onu padşah kürsüsünə qədər müşahidə etdi. Sənə bugün deyirəm, İbrahimin də, Yusifin də yolu mən idim. Bugün sənin də yolun mənəm. İbrahim oğlunu dağa aparanda bütün yolda onunla idim. Susurdum, amma oradaydım. Bir an belə onu tərk etmədim. Mən hər an deyil, lazım olan anda danışıram. Açıq olan hər qəlb məni eşidə bilər. Əzizim, 3 gün İbrahim qaranlıqda idi, amma o sonda rahatlıq tapdı. Mənim hətta ölümü belə yox edə biləcəyimə sərhədsiz gücümə arxalanaraq o gecənin rahatlığını tapdı. Əgər belə olmasaydı, bugün onun həyatından sənə misal gətirməzdim. Musa öncədən yolu haqqında anasından təlim almışdı. Amma bu yolda mənim gücümə arxalanmaq üçün ona 80 il lazım idi. 40 il Misir torpağında, 40 il isə çöldə. İkinci 40 ildə o, mənim gücümün sirlərini öyrəndi. Məni axtardı, mənim səsimi gözlədi və mən ona zühur etdim. Bugün isə səni səsləyirəm, Musanı səslədiyim kimi. Ona tapşırdığım kimi sənə də tapşırığım var. Qaranlığı deyil, göylərdə parlayan nura bax. Mən oradan gələcəyəm. Qaranlıq sənə məğlubiyyəti, amma kiçicik bir işıq sənə qələbəni göstərir. İlyas buludu görmədən iman etdi. Kiçicik bir buludun yağış olacağına inandı. Çünki o, buluda deyil, mənə etibar etdi. Əzizim, bəlkə bugün yaxşı deyil, zülmətdir. Bəlkə sabah daha qatı bir qaranlıq səni gözləyir. Amma unutma, həmişə gecə olmur. Mən qaranlıq deyiləm, mən nuram. Mən əgər qaranlıqda susuramsa, demək ki, indi etibar zamanıdır. Tezliklə günəş parlayacaq. Nə qədər qaranlıq ümidini yox etməyə çalışsa da, Əyyubu xatırla. Mən bilirəm ki, satın alanım yaşayır, deyən səsi xatırla. Mən yaşayıram, mən qalib gəlmişəm, məndə qaranlıq yoxdur. Tezliklə hər şey aşkara çıxacaq. Budur, göylər yarılır, balaca bir ulduz qaranlıqda parlayır. Qaranlıq artıq sona çatır. Balaca bir bulud yer üzünə yaxınlaşır və mən səni aparmaq üçün gəlirəm. Hə, əzizim, bu sadəcə bir boş vəd deyil, bu bir ümiddir. İndi mənə de, mənimlə birgə göylərə qalxmağa hazırsanmı?